rahmet eləsin, qəmkeş Allah verdi. Ruhu şad olsun. Və onun oğlu Ramizin də canı sağ olsun. Ramiz hayandadır, bilmirəm. Amma Gəncədədir, yaxşı doğandır. Atasının yerində çox qiymətlidir. Çox gözəl. Ondan bir xatirə danışım. Mənə zəng elədi. Dedim, mən gəlirəm, Miyanıya sarı, zəngyanı soğuşmuşam. Ramiz, sənsən. Dedi, hə, mənəm. Dedim, Ramiz qəmkeş oldu, dedi, mənəm də özümə. Şəhk eləsən. Dedim, yox, mən şəhk eləmənəm, mən namaz qılırım. Namaz qılın, şəhk eləməz. Dedim, haradasam, dayan onda, əla taparım. Telefonun aç, internetdə də doğuşan elər. Yandır, komment, əla. Baxdım, vurdum GPS noktanı təyir. Dedim, dayan əla, 20 dəqiqədən sonra sənin yanında. Getdim 20 dəqiqə. Sən mənə nə cür tapdı dedim, mən taparam səni. Gəl. Gəldi bu bizə. Dedim, nə ürəyin istəyir biləsən, nə yeməyin, nə xoşun gəlir, sevirsən. Dedim, nə, belə bir silahım var, olsa dedən. Dedi ki, əlan nə, olar bir dənə vurasan, kabab edəyəm. Dedim, əlan gecəli daha, gecə qismət Allah, nə qismət olsun. Durduq ilə maşına bir döyür vuranda, iki dənə doğuşan çıxdı, mən attım, ikisi də qaldı. Kəstim və dedi, bunu bir yol vermirə, indi bax. Ramiz onlardan dənə kabab çəkdi. Mən hələ niyənə zaman o kababdan yeməmişəm. İstəyirəm onun o insanlara kişiliyini, ürəyin təmizliyi, saflığını deyəm. Bu cəhddə bunu bir ilə bir dənə çift deyirik, da biz. Nə deyirsiniz, sumpa deyirsiniz? Çanlar, çanlar, onun xırdasından bağlı. Çanlar. Bunu verdi bizim xanıma həyata ulaşın. Dedim, bu da qocadan komodda qalsın. Mən keydən qalmam sənə. Qoydur o çirik dedilər. Qaldı bir iki gün, yəni üç gün qaldı orada qonaq bizə. Gəzmək, dolanmaq, ova getmək, şikarsılıq. Gəldik bu keydəndə, bu keydəndə. Gəldi bunun aşı, bizə birinci dəfə gəlməsiydi. Əvvəl bizə gəlməmişdi ki, gördüm, tamam cəvaratdır, doğrudur. Bunun işi cəvarat alı verirəmək, gəlir Tehrandan, qızıllar, o qədim əşyalardan almaq, ətirlə, ətirlə şeylər alıb, neçə milyon buna pul veriliyor, onun içinə gətirib verib bizim xanımı. İşdirin, abi, mənə bir şey bir zat verməyib sən, necə iddia eləyə bilərsin, mən belə bir zatı verdim sən, nə sənədini, nə subutunu? Neçə milyonluq əşyanı qoyub bizim qoyda gitmişik oğuculuğa. Üç gündən sonra gəlib bəyəm xanımdan bunu alıb götürmüşəm. Mən belə insan axı burada, bir dünyada Azərbaycan, buna görə da üç çevirəm Tehranda Azərbaycana sarı yatıram. Allahın kərməsini ötürüb Azərbaycana sarı yatıram. Niyə belə bir zatlar görmüşəm? Neçə bağban calaqmırdı söyüdə. Amma şəhdi öz zatına badam olmadı. Bu şeyli deyildin, hə? Çiçək açdı, bar da verdi aşikar. Heyf meyvəsində bir tam olmadı. Alimlər çalışıb çəkdilər qəhər, nə mis cohər oldu, nə qara daş zər. Nə xeyr şər oldu, nə zəhər şəkər hesab kəsini qaldı, bir şam olmadı. Gəmkeş, bu yollarda çox gəlmə cana. Əslindən kəz olan çətin ki qana. Neçə alim elm öyrətdi nadana. Alim oldu, amma adam olmadı. Mən başlayayım. Nədə bizdə qurbətə havası var? Burada yoxdur. Thank you.
Kerbela'ya erzim. Gedim ben felleyle gör neskem olumdur. Şahlar şahya. Helallaşaq, ayrılaq, gedər olsun Kərbəlaya ərzim var. Mən fəqərə görünəsi təm olubdu, şahlar şahı umurlaya ərzim var. Ceyran olub oturamadım çölləri, nə tez oldu Kərbəlanın gülləri, o fərat kənarında düşən qurları Abbas kimin ələmdada ərzim var. Çayını iç usta, çayını iç.